İstanbul'da Xitay hükümetinin Şarkı Türkistan xalqı qılıb atqan zulümlərğa, cümlədən Uyğur ballarğa qaratqan siyasətiga qarşı namayış ötküzildi. Yüzdək namayışçı 23 apreldəki dövlət igilik hüquqi və ballar bayramı münasibəti bilən Xitay zulmü asıdakı Uyğur ballarının əhvalığa diqqət qılış üçün Sarayçan bağçısına yığılıb Xitayğa qarşı namayış ötküzdi. Amerika'nın Birleşken Devletler Teşkilatı'da turuşluk baş elçisi Linda Thomas, 20 aprel günü içilgan toy yığınıda Uyğur Hərkəti Teşkilatı'nın başlığı Roşan Abbas Qatarlıqla bile görüşken. Linda Thomas xanım bu axtı Twitter'a uçur yollab, mən Xitayda tutkundu duruvatqan doktor Gülşen Abbas'ın aile azaları bile görüştüm. Amerika hükümeti Gülşen Abbas'ın bir xatarlıki və onun koyup yerleşi üçün davamlıq bisim kılışı, Xitayının Uyğur və başqa itiqatçı amıqı silavatqan qəbih zulümüğü qarşı sözlə turuş kerek degen. Yaponiya baş ministri Kishida Fumio Xitayning Tinch okeandagi aral davlatlarga qaratgan harakatini yaqindan kuzatayotganligini bayon qildi. Baş ministr Kishida Yaponiyaning janubidagi Kumamoto o'lkasida o'tkazilgan Osiyo Tinch okean suv boshliqlar yig'iniga qatnashdi. Kishida boshliqlar yig'inining bir qismi sifatida davlatini ziyorat qilgan Tuvalu baş ministri Kausanato bilan ko'rishganda ikki taraflik va rayonlik munosabatni muzokara qildi. Kyodo agentligining xabariga qaraganda Kishida bilen Natano, erkin ve uçuk hindi tiniş okyan nişanı bilen emkarlışıqa koşulgan. Türkiye Soda Ministerliğinin bildirişçe, Türkiye 2022 yılı Mart'ta Özbekistan'a simot ve aynek sapal buyumlarını eksport kılışını 2021 yılının okşaş iyiği siliştirganda tötesi aşırgan. Ministerliğinin bildirişçe, 2022 yılı 1. ayının 3. ayıgıca Türkiye Özbekistan'a 3 milyon 454 bin dolarlık simot ve aynek sapal buyumlarını eksport kılgan bulup, bu 2021 yıldaki okşaş mezgildikiden 27% köp iken. Xitay 18 milyard 600 milyon dollar məbləğ siliş arqalıq bu dövlətki yadro reaktoru sanını 53-dən 59-u köpəytişini planlıqan. 2021 yılının axırıqı qədər Xitayda umumi sığımı 54.6 gigavatlıq 53 yadro reaktoru bulub, umumi tok işləb çıxırışının 5.2%-ni yadro energiyası bilən təminləgən. Bu nisbət Avropa İttifaqıda 27%, Amerikada 19% bulğan. Avropa İttifaqı organları Facebook, YouTube ve Twitter qatarlıq rəqəmlik sıfırlarının məzmununu abonentlar üçün texnomu bexətər qılıdığan qanun doğrusuda birdəklik hasıl qıldı. Avropa İttifaqı Komiteti, Avropa Parlamenti ve Avropa Kengişi rəqəmlik mülazimət qanunu doğrusudaki söhbətdə gelişim hasıl qılğanlıqını elan qıldı.